birbaşa bağlantılarımız var. Həm Mədinə Həmidova, həm Nuranə İbrahimli bildiyim qədər hər ikisi bizi birbaşa bağlantıda gözləyir. Mədinə və Nuranə, hər ikinizi salamlayıram və hər ikinizdə çox maraqlı məlumatlar var. Xaricdə təhsil alan həkimlərin dövlət xəstəxanalarında işə qəbulu ilə bağlı məlumat verəcəksiniz. Çünki müddət daha bir il uzadılıb və ötən ay Azərbaycana üz tutan turistlərin sayı artıb. Mədinədən başlamaq istərdik. Mədinə, Azərbaycana üz tutan turistlərin sayı artıb. Hansı bölgələrə səfər ediblər və bu artım üçün hansı layihələr icra olunub? Buyur, sənə işləyək. Bir daha xoş gördük sizi Rəhman və Gülşən. Bəli, Gülşən, düz vurguladınız ki, ötən ay ərzində Azərbaycana üz tutan turistlərin sayında nəzərə çarpacaq dərəcədə artım müşahidə olunur. Bu barədə Dövlət Turizm Agentliyi statistik rəqəmləri açıqlayıb və statistik rəqəmlər bizə onu göstərir ki, cari ilin may ayında Azərbaycana üz tutan turistlərin sayı ötən ilin müvafiq dövrü ilə müqayisədə xeyli şəkildə artıb. İndi daha təfərrüatlı məlumat almağa çalışacağıq ki, ümumiyyətlə hansı ölkələrdən daha çox Azərbaycana turist axın edir və statistik rəqəmlər bizə nəyi deməyə əsas verir. Bu barədə isə bizə təfərrüatlı məlumatı verəcək Dövlət Turizm Agentliyinin statistika və araşdırma sektorunun müdiri Nicat Abbaslı. Nicat bəy, hər vaxtınız xeyir olsun. Statistik rəqəmləri alaq sizdən ki, ötən ay ərzində ümumiyyət Azərbaycana nə qədər turist axın edir? Hər vaxtınız xeyir. Deməli, cari ilin may ayı ərzində ölkəmizə 190 mindən çox əcnəbi vətəndaş daxil olub. Bu da ötən ilin may ayı ilə müqayisədə 38% artım deməkdir. Bundan ən çox gələn ölkələrin siyasətində Rusiya, Türkiyə, İran, Hindistan və Gürcüstandır. Bu 5 ölkədən İrandan başqa digər 4 ölkədə əvvəlki ilə müqayisədə müvafiq olaraq yenə artım müşahidə olunur. Bu ölkələrdən əlavə başqa maraqlı bazarlardan danışsaq, bura Səudi Ərəbistanı, Özbəkistan, Qazaxıstan, Birləşmiş Ərəb Əmirlikləri kimi ölkələri qeyd etmək olar. Cari ilin dövrünü müqayisə etsək, yanvar-may ayı dövrünə də artım müşahidə olunur. Hətta deyərdim ki, artım daha çoxdur. Belə ki, cari ilin yanvar-may ayında 2022-ci ilə müqayisə etsək, 52% artım müşahidə olunur. Əsas ilk 5 ölkə yenə eynidir, dəyişmir. Bundan əlavə, 2019-cu ilə də biz müqayisələr aparırıq. Yəni, pandemiyadan əvvəlki dövrlə, elə ki, hələ də bizdə ümumi tam bərpa prosesi yekunlaşmasa da, bəzi ölkələr var ki, artıq 2019-cu ilə müqayisədə belə artım müşahidə göstərir. Nicat bəy, çox üzr istəyirəm. Ümumiyyətlə, ölkəmizdə turizm sahəsinin canlandırılması istiqamətində, ümumiyyətlə, yay mövsümüdür bilirik. Hər hansı bir işlər görünürmü bölgələrdə və yaxud elə paytaxtda? Bəli, bununla bağlı regionlarda da müvafiq həm turizm məhsullarının yaradılması olsun, həm də müvafiq tədbirlərin təşkili ki, bununla bağlı müvafiq komandalar məşğul olurlar. Bəlkə də onlar daha ətraflı məlumat verərlər. Amma biz o nəticə etibarilə biz görürük ki, yay aylarında da bu tendensiyanın daha da çox olacağını gözləyirik. Və belə deyim də, bəzi ölkələr var ki, dediyim kimi, yenə də bərpa prosesi artıq yekunlaşıb. Bunlara xüsusilə yekunlaşmış ölkələrdən Pakistanı, Səudi Ərəbistanı, Türkiyəni göstərmək olar. Ümumi il sonuna baxsaq, il sonuna kimi gözləntimiz odur ki, əgər bu tendensiya davam edəsə, 2 milyonu keçəcəyini proqnozlaşdırmaq olar. Çox sağ olun, ətraflı məlumata görə. Təşəkkür edirəm sizə, Nicat bəy. Bəli, Rəhman və Gülşən, birbaşa olaraq Dövlət Turizm Agentliyindən ötən ay ərzində nə qədər turist Azərbaycana axın edib, bu barədə ətraflı məlumatı diqqətinizə çatdırmağa çalışdıq. Eyni zamanda bu məqama da toxunduq ki, ötən ilin müvafiq dövrü ilə müqayisədə turistlərin sayında nəzərə çarpacaq qədər artım müşahidə edilir. Hələ ki, məndən bu qədər söz yenidən xəbər mərkəzimizdədir.